Ben Tanrı'ya dinleyince Sami Kurnay'ın alabaşlı gazete tam orta mektebin çağısını şakirdi. Bir şaklar için Ziyi Garbak müharibesinin şahidi olduk. Şanlı ordumuz vatanımızı, doğma Garbak'ımızı düşmenlerden azat etti. Bütün dünyaya sübut etti ki Garbak Azerbaycan'dır. Garbak şakların gözüyle. Xan kızı Xurşidbanu Ertaban Azərbaycan xalqının ədəbiyyatımıza bəxş etdiyi nadir şəxsiyyətlərdən biri də poeziyamızın iftixarı Xurşidbanu Ertabandır. Xurşidbanu Azərbaycan mədəniyyət tarixində lirik şair və rəssam kimi şöhrət tapmışdır. Xurşidbanu Ertaban 15 avqust 1832-ci ildə Şuşada anadan olmuşdur. O sonuncu Qarabağ xanı, Mehdiqulu xan Cavanşirin qızı, İbrahim Xəlil xanın nəvəsidir. Sarayda hamı onu Dürrü Yıqda, yəni Təkinci, el arasında isə xan qızı deyə çağırırdı. Balaca Xurşidbanu məktəb yaşına çatdıqda dövrünün alim və sənətkarlarından dərs almağa başlamışdır. Ona doğma dilimizlə yanaşı, Ərəb və Fars dilləri də tədris edilmişdir. O, lazımı dərəcədə bilik əldə etdikdən sonra müntəzəm surətdə mütaliə ilə məşğul olmuşdur. Natəvanın yaradıcılığı təxminən 19-cu əsrin 50-ci illərindən başlamışdır. 1870-ci ildən itibarən şairə özünə Natəvan təxəllüsü götürərək dərin məzmunlu qəzəllərini yaratmışdır. Natəvanın yaradıcılıq fəaliyyəti təkcə şeirlə bitmir. O, həm də rəssamlıqla məşğul olurdu. Onun bədii tikmələri, Gül Dəftəri adlı albumundakı rəsimlər buna sübutdur. Xan qızının nəfis əl işləri, müxtəlif janrda tikmələr bacarığı da olmuşdur. Ədəbiyyatımızın lirik şairi Xurşidbanu Natəvan 1 oktyabr 1897-ci ildə vəfat etmişdir.